yaşında olan Nicat və Cahat qardaşları cəmi bir ildir peşəkar rəqslə məşğuldular. Amma onların xüsusi talantları çox az zamanda tanınmalarına şərait yaradıb. Əkiz qardaşlar Azərbaycanın musiqi mədəniyyətini qorumaq üçün daha çox milli rəqsləri ifa edirlər. Çalaxodan, çobanlar rəqsindən, bir neçə 101 rəqsidir, uzun dərə rəqsidir. Demək olar ki, biz uşaqlarla bir mahnını, bir musiqini bir günə qutarırıq. Yəni bir gün bizim bir məşq prosesimiz gedir 2 saat, 2 saat yarım. Yəni əkizlərlə, yəni bizim bu iş prosesimiz belə gedir. Yəni 2 saat, 3 saat heç vaxtımız necə uçur bilmirik. Yəni bir rəqsi qutarırıq. Sonra onu isə bir gələcəklə, yəni dərslərimizin öncəki dərslərdə onları birləşdiririk, hərəkətlərimizdə lazım olan hərəkətləri təmizləyirik. Sonra 1 2 3 4 1 2 3 4 1 2 4 Birinci qardaşım rəqsə yedmək istəmirdi, məndən vaxtı həvəs oyandı. Valideynlərimiz demədi, özümüz dedi ki, biz rəqs eləmək istəyirik, xoşumuz gəlirdi rəqsdən. İnternetdən baxdıq, bizdə rəqs həvəsi oyandı. Bəli, istək ola bilər, bəs istedad? Maraqlıdır ki, bu iki balacanın istəkləri kimi istedadları da eynidir. Bəli, olur. O hərəkəti səhv eləyir qardaşım. Mən də ona deyirəm ki, belə deyil də, bu belədir. Və yaxud mahnıda qardaşım deyir, mən bunu oynaya bilmirəm, mən də deyirəm, nətər məsləhətdə. Səhv salırlar, amma mənim burada xalım var, qardaşımda yoxdur da, belə. Xalım var, amma qardaşımda yoxdur. Eləsi var ondan ayrı, eləsi var bilmir, çaşdırır da bizi. Bizim rəqsimizdə bir yeri var, belə güzgü yaratmışıq. İkisi arxa-arxa dayanırlar. Belə baxanda elə bilirsən ki, bir nəfər oynayır, arxası güzgü oynayır. İkisi üz-üzə dayananda baxırsan, bir nəfər oynayır, üzü güzgü oynayır. Baxırsan ki, eyni adam, eyni əl, Allah Taalanın bu da bir gözəl bir xüsusiyyəti, yəni özüm əldən çaşıram. Nicatdır, Cahatdır, birində Cahatdır, Nicat. Görəm, artıq örgəşiblər özləri də mənə ki, Cahatda Nicat dedim, bilirlər ki, artıq kimədir mənim səhifim. Rəqslə Azərbaycanı hər yerdə tanıtmaq istəyirik. Könül Rasim qızı İlkin İlqaroğlu xüsusi olaraq Ziqzaq üçün.